Salam, hər vaxtınız xeyirli olsun. İndi isə kimyavar rabitə və oxşeşmə dərəcəsindən ətraflı yazılı cavab tələb olunan tapşırıqların icahına baxaq. Deməli bizə alken verilib, alkeni işarə eləyək. CnH2m-2 ilə e, doymuş aldehidsə işarə eləyək CnH2mO ilə, çünki fərqlidir. Və burada karbon atomlarının sayı eynidir. Məlikun də SP3 bir toptanların sayı. Biz birliyi alkində iki karbon atomları SP3 deyil. Yəni n karbonun ikisini çıxacağıq ki, bir yerdən SP3 tapaq. Və onu da vurub SP3 kimi toptanların sayına bərabər eləyəcək 4n - 8-ə. Deməli yaza bilərik ki, 4n - 8 = 16-ya. N buradan bərabər olacaq 6. Deməli alkinimizin formulu C6H10 imiş. Davam eləyək y = 2n deməli altikində isə x və y olacaq. y = 2 insə n in tapdıq 6, deməli y eləcək 12. Aldehiddə isə sp3 tipi torbitalların sayı aldehidin ümumi formulunu birə yaza bilərik, rcoh kimi. Görürük ki bir karbon atomu həmişə sp2-dir. Yerdə qalan digənləri, yəni doyğunmuş aldehid üçün sp3 olacaq. Yəni n - 1 * 4 İrəjid 4 - 4. 4n - 4 = 12-yə n buradan bərabər olar 4. Deməli aldehidimizin formulu olar C4H8O. Və davam edib növbəti e, tapşırıqlara baxaq. Alkin molekulundakı qeyripoliat kovin haptalanın sayıni. Deməli alkinimizin formulunda 6 karbon varsa biz alkini bucür yaza bilərik. Yəni görək ki, burda 6 karbon var. Qeyri-biddə isə karbon-karbonadakı abitələri sayırıq. 3, 4, 5, 6 və 7. Deməli, biz x-i tapmışdıq. Biz öncə bizdən x-i soruşdu, x oldu 4. Sonra birinciyin cavabı, yəni oldu 4. Sonra alken molekulunda qeyri-polar abitələrin sayı, yəni ikincinin cavabı olacaq 7. Və üçüncüdə isə Aldehidimizin molekul kütəsi. Aldehidimizin formulu C4H8O'dur. C4H8 o da isə 12 1 16. 48 8 56 16-da 72. Deməli cavabımız oldu 4 7 72. 2-ci suala baxaq. Deməli asetilen verib. Asetilenin dimerləşməsindən, yəni yenə C2H2-dən alınacaq C4H4, yəni vinil asetilen. Vinil asetlinin sənəcə Hxlor gələndə orada C4H5 xlor. Yəni açıq şəkildə göstərsək, vinil radikali və asetlin və bunun da üzərinə Hxlor gələndə e, bu üç kat rabitə qırılacaq, olacaq. CH2 və xlor. Və davam edək bizdən. Deməli X molekulunda kimyavar rabitənin yaranması üçün hibrid orbitaların sayı bizdə X divinin asitlindir, y isə divinin lordu. Və baxırıq ki, burada birin karbonlara baxsaq sp3, sp3, SP3 sp, sp. Cəmisi toplasaq bunların eləcək molekulunda 10 hybrid orbital var. İkinci şərtə baxaq. Y molekulun atomlarına yaramasına istənilən p elektronlarının sayı Deməli, yikinci modul P elektronu sayıdsa, pir orbitalının sayını 2-yə vuracağıq. 2 pir orbitalı var. 2 pir orbitəni vuruq 2-yə. Üstəgəli xlorun sayını bərabər eləcək 4 + 1 eləcək 5. Yəni cavab olacaq 10 və 5. 3-cü sualdan davam edək. Alfatik karbohidrogen molekullarında orbitalının əmələ gəlməsində istehakin qeyri-hibrid orbitalların sayı doyğun atomların sayından 4 vahid çoxdur. Bu karbohidrogen molekulunda pir orbitalların sayını və molekul kimounun tam hidrojenləşməs cərf olunan hidrogen hesab soruşur. Deməli deməli bu bizdə doymamış karbohidrogenlər imiş. Doymamış karbohidrogenlə biz öyrəndiyimiz otemaktə proqramında e, alkenlən, alkadin və yaxud alkindir. Deməli e, alkində qeyri-hibrid orbitaların sayını necə tapırıq? 2n + p rabitəni vurduq 2-yə. Yəni p rabitənin sayı 1 olduğuna görə olacaq 2n + 2. Alkində isə 2n - 2 + 2 p rabitə vurusunu 2. Yəni pirabtin sayı 2-dir. O da 4 eləcə yenə 2 + 2. İndi 4 vahid çox olsun. Görürük ki, burada hidrogenlə eee deməli pirabtin qeyri-hibrid orbitallar orbitaların sayı arasında 2 vahid fərq var, amma alkin, alkadienlə 4 vahid fərq var. Deməli bizdə alkin yox, olacaq CnH2-2. Və bu karbodeyim malik pirabitənə sadiq, deməli 2 pirabitə var. E, 2 molunun tam ödəyişmə sərf olunan hidrojen. Deməli 1 molunda 2 pirabitə var. Yəni 2 mol H2. 2 molunda isə 4 mol H2 e, lazım olacaq. 4 mol H2-nin də həcmi 89.6 litr olacaq. Cavabımız oldu 2 və 89.6 litr. 4-cü sala baxaq. Deməli kalium hidroksidin duzlarını verib. Kalium hidroksid və ortofosfat turşusu 3:4 reaksiya girəcək. Çünki ortofosfat turşusu 3 əsaslı turşudur. Və biz kalium hidroksidi 1 mol götürə bilərik, 2 mol, 3 mol. Və bundan əmələ gələn duzun formulunu kalium h2po4 ola bilər və kalium2hpo4 ola bilər vərdəki kalim 3 po4 ola bilər. Bizə deyir ki x a + 38 y a - 38 z almalıdır. Bunların fərqinə baxsaq, yəni bunlardan müqayisə etsək, po4-lər eyni olduğuna görə biz bunları çıxırıq. Burada kalim 9 hidrogen 2-dir. Burada 41 eləyir. Burada 78 79 eləyir. Burada isə 3 39-u 117 eləyirik. Gördük ki 79 bundan 38 faiz çoxdur. Bundan 38 faiz azdır. Deməli bu olacaq A. Digərisi olacaq A - 38, digərisi olacaq A + 38. Deməli biz bulara nömrələsək Z olacaq, Z ikinci olacaq. Digər A - 38 isə Y olacaq, digərisi X olacaq. Və bizə nə soruşur? A-nın soruşur. A-nın An, kütləsinə baxaq, çünki A-nın ismaloq kütləsi. A-nın formulu K₂HPO₄. Toplasaq 78 + 1 + 31 + 64. Deməli 79 beləcək 79 31 gələndə 110 və 110 + 64 gələndə 174 eləyəcək. Deməli biz ee A-nın formulunu, A-nın kütləsini tapdıq ki, 174-dür. Y-in 1 molunda olan poliatomlu rabitələrin sayı, yəni K2HPO4-də cəmi 8 rabitə var. Yəni oksigen sayını keçə vurduq. ee və biz də nəyi soruşduq? Daha doğrusu, Y-in, Y ilik hansıdır? K2HPO4. K2HPO4. 8 rabitənin biri ion rabitəsidir. Deməli, biri ion rabitəsi yerdə qalır formula qrundopdan sayı. Verilətdin kimyanın formulu, Z-nin də kimyanın formulu K2HPO4-dür. Cavabımız budur. Növbəti suala baxın. Malikonda bir atomik karbonatım olan minimal sayda karbonla doyğunluq bir atomlu spirt verilir. Deməli asimetrik karbonu yazıb CH3 və CH2CH3. E, və bunun sifətləri açı izomeri demə sadə fillədir. Sadə ifadə e, bu cür də yaza bilərik. Və ya da ki bu cür də yaza bilər. Fərqi yoxdur. Hər iki tərəfdən e, eyni e, deməli bizim şərtimizi eyni cür verəcəkdir. Çünki bizdə sorçulan e, qeyripoliolikovinent rabitə var idi. Görürük ki, hər ikisində də 2 iki dənə qeyripoliolikovinent rabitə var. Hər ikisində də 2 iki qeyripoliol əvəliyyət rabitə var. Və formulumuza baxsaq, deməli sadəiflər və spirtli səiflər arasında zəməl olduğuna görə tərkib formulaları eyni olacaq. Yəni C4H10O olacaq. Və bizə nə edir? 0.2 moldan alınan suyun kütləsi. 0.2 mol burada olacaq 2 hidrogen. Bu da 2 hidrogen olması 1 mol getməli. 1 molda 18 qram su əmələ gələcək. Aha, 6-cı suala. Molekulanın hidroqentmənə benzolun, deməli benzolun eee homologlarının yazaq CnH2m-6-dır. Eee 2n-6 = 12-yə. 2n = 18, n = 9 olmalıdır. Deməli bizə 9 karbon olmalıdır. 6 karbon benzol haldadır və şərtidir ki, sp2 etrabtlərin sayı minimum olsun maksimum olsun, daha da olsun. İkili karbon atomu olan sayısı minimumdur. İkili karbon yəni burada çalışacağıq ki, ikil karbon olmasın. Minimum olsun. Və biz bucür yaza bilərik, yəni 3 karbonumuzdu. Bucür yaza bilərik. Bizə şərtdə deyir ki, karbodegen molekulda sp3 s sp3 sp3 orbitalların ötülməsindən əmələ gələn sigma rabitənin sayı görək burada 2 sigma rabitə var və birləşmə beynəlxalq nomenklatura ilə adlandırılır. Bu maddənin beynəlxalq adı izopropil benzoldu. İzopropil benzol. Tarixi adı isə kumoldur. Növbəti sonrakı baxaq. Deməli CH2 üzərinə gəldik xlorqazı əmələ gələcək. Diklor etan. H2 H2 xlor xlor. Və ə kalim hidroksidin qələvidə spirtdə məhlulla, yəni qələvin spirtdə məhlulla təsir et, etdikdə əmələ gələcək asetilin və asetlenin də, asetlinin də üzərinə su gəlsək, cıvər iki misbat tutlarnı, yəni cıvər 2 sodu, cıvər 2 xlorid tutlarnı tətilən əmələ gələcək sirke aldehididir. Yəni formulumuz bu cür olacaq. Əbizə şatənə soruşur. Z et molekula birinci karbonatının oksidləşmə dərəcəsidir. Deməli bu oldu X dikloretan, Y olacaq asetilen, Z olacaq sirkaldeydidir. Sirkaldeynin birinci karbonatını başlayır aldehid qrupundan. Baxırıq ki, oksigen mənfidir, doyem müsbət 1 idi. Bu karbonları bura da 0 eləyir cəmi. Mənfi 2 ilə müsbət 1-in cəmi -1 eləyir. Onu 0 eləmək üçün karbon müsbət 1 olmalıdır. Səradəki zeytin hidrogenləşmə məhsulunda poliaklonatdır. Deməli aldehitlər pol e, hidrogenləşən zaman biril spirtlərə çevriləcək, yəni etil spirtinə çevriləcək. Və baxırıq ki, poliaklonatların sayı etil spirtində 3 hidrogenlərin sayına baxıb öncə 3, 5, 6, bir də bu karbon oksigeni ilə deyil, 7. Yəni cavab nisbət 1 və 7 olacaq. Nəbəz sualımıza baxaq. Deməli, butanın şaxəli forması, yəni izobutan deyir. Biz bunun iki formada yazacağıq. Əvvəlcə birinci karbonla, yəni burdan hidrogen çıxacaq və ikinci karbonla burda. Yəni izobutil radikali ilə t-butil radikali ilə gəlir. Sonra bu radikalları, yəni x ilə y-i birləşdirəcəyik. Əvvəlcə e, izobutil radikalı yazaq, sonra t-butil radikalını bura birləşdirəcəyik. Və bu alınan maddəni nömrələyirik. 1 2 3 4 5. Deməli, bizə soruşulur ki, birlik, e, deməli, 2-ci, 3-cü, 4-cü karbonları. 2 3 4. Görürük ki, burada 2-ci karbona heç bir hidrogen birləşmir. Deməli, oxşəşmə də 0-dır. 3-cü e, karbonda 2 hidrogen varsa, müsbət 2 eləyir. Onun əksi karbon mənfi olmalıdır. Bu da isə 4-cü karbona bir dənə hidrogen birləşir müsbət 1 dihidrogenin oksidləşmə dərəcəsidir. Deməli karbon olacaq -1. Deməli 0 -2 -1 cavab olacaq. Davam edək. Xlorun oksigenli turşularını yazaq. HCl, HClO, 2 HClO3 və HClO4. Oksidləşmə dərəcələrimiz müsbət 1, 3, 5 və müsbət 7. Bu qayda deyir ki, D > C-dən, yəni D, C, B, A olacaq kiçikən böyə davducsək x turşusunun deməli bu olacaq x y z və t. X formula nə oldu? H xloro. Sonra nə dey bizə? Y ti molekullardan atomların cəmi. Y t də burada deməli 2 3 4-dür, burada 4 5 6-dır. Cəmi eləyəcək 10. Əziz mənim xülatımın vanetə uyğun tək elektronların sayı Z taşxor o işdir. Deməli müsbət 5-dir və 5 vanetdir. Deməli 5 tək elektronu olmalıdır. 4 10 və cavabımız e, yəni daha doğrusu H xloro 10 və 5. Növbəti on sual vinil və fenil. Yəni vinil benzol deməkdir. Bu da stilol deməkdir. Deməli bu bizim e, Vinin fenil fenil radikalımızdır. Vinil radikalını isə buna birləşdirəcək CH2 CH. Bu da bizim olacaq e, vinil və fenil radikali. Yəni bizdən steroldan söhbət gedir. Birinci olaraq D2 molekulunun əlaqətənə yaramatı istəyirik də hibrid orbitaların sayı. Görürük ki, yalnız karbonlara baxarıq. Bütün karbonlar sp2 olduğuna görə 8 karbon da vuruluq sp2-yə. Yəni 8 * 3 edəcək 24 molekulunda hibrid orbital sayı var. Ən ikinci D2 labtranın yalamaçı isteyinin qeyri hibrid orbitalının sayı. Deməli, ki, C8, ki, abitə, Bir hidroqenindən sayına baxırıq. Deməli bilirik ki, steronun formulu C8H8-dir. Əvvəlcə 8 hidrogeni götürdük və pirabtranın sayını 2-yə vurduq. Burada görükü 3 pirabitə benzol halqəsindədir. 1 pirabit isə kənarda. 4 pirabitə də 2-yə vurduq, 8-dir. Deməli 8+8 16 eləcək. Növbətində 0.5 molun tam yalamaçını almaq üçün deməli 0.1 5 mol C8H8 yazırsınız. Bundan əmələ gələn suyu yazırsınız. Burada görükü e, 4. Deməli hidrogen vasitə burada 2 yazmalıyıq. 2 mol suyun da kütləsinin içəridə 36 qram. Cavabımız nə oldu? Bizdən sonra isə deməli ibid orbitaların sayı 24, qeyri hibrid 16 və 36.